Azərbaycanda sahibkarlıq inkişaf etdirilir. Xüsusilə bu sahədə fəaliyyət göstərən qadınların rolu artır. Məhz bununla əlaqədar olaraq Milli Məclisdə İqtisadi Siyasət Sənaye Sahibkarlıq Ailə Qadın və Uşaq Komitələrinin birgə iclası keçirildi. Komitələrin birgə iclasında sahibkar qadınlar da çıxış etdi. Çıxış edən sahibkar qadınlar sahibkarlığın mexanizmləri və onların gələcək perspektivləri barədə danışdılar. Komitələrin birgə iclasında çıxış edən Milli Məclisin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili qadın sahibkarlarla görüşün iqtisadi tərəflərindən danışdı. Hal-hazırda özəl sektor Azərbaycanın daxili məhsulun təxminən 85%-nin formalaşmasında iştirak edir ki, bu kifayət qədər böyük rəqəmdir. Nəzərə alsaq ki, Azərbaycan neft-qazla zəngin olan bir ölkədir və neft-qaz da dövlətin mülkiyyətində olan bir iqtisadi sahədir. Bunu nəzərə alaraq özəl sektorun 85%-ə qədər çatması düşünürəm ki, Azərbaycanda sahibkarlığa göstərilən dəstəyin həm də yaradılan imkanın çox mühüm nəticəsindən biridir. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Hicran Hüseynova ilk vaxtlarda qadın sahibkarlığın çox aşağı səviyyədə olduğunu dedi. Bəlkə də 5-6 nəfər bəlkə də sahibkar qadınlarımız var idi, amma maşallah bugün sahibkar qadınların sayı gündən-günə artır, imkanları artır və o yaranan assosiasiyalar göstərir ki, onların fəaliyyəti, onların imkanları genişlənir. Həmçinin komitələrin birgə iclasında iştirak edən Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin sədri Orxan Məmmədov əsas hədəflərdən birinin qadın sahibkarlığın inkişaf etdirilməsi istiqamətində olduğunu qeyd etdi. Və daha çox qadın məşğulluqda pay artırılsın və sahibkarlıq fəaliyyətinə cəlb olunsun. Və statistikaya biz baxsaq, görərik ki, bugün sahibkarların 21%-i təxmini məhz qadın sahibkarları təşkil edir və fəallıq ildən ilə artır. Biz bunu görürük və KOBİA-da daimi necə ki sahibkarların yanında olursa, elə də qadın sahibkarlığa öz dəstəyini göstərir. Daha sonra dinləmələrdə iştirak edən qadın sahibkarlar onlara dövlət tərəfindən göstərilən diqqət və qayğıdan söz açdılar. Həmçinin bu cür dinləmələrin davamlı olaraq keçirilməsinin zəruriliyi də vurğulandı.